bildik. Hətta ilk dövrədə biz Neftçi ilə qarşılaşanda oyun sonrası mən demişdim ki, çempionatın ən yaxşı komandalarından biri də Neftçidir. Neftçi nümayəndələri futbolçuları bildirdi ki, Zirək bu gün anti futbol oynayırdı. Yəni ola qalıb layiq idi. Müdafiə daha yaxşı oynadılar və daha layiq idilər qələbəyə. 12 kişi. Besides that, some representatives from Neftçi, they told that Zirək played anti football today. They played like boss football. So Neftçi deserved victory more than Zirək. What can you say about this? Anti-football is, what does it mean? Kicking people, fighting, playing box? Derken deyir, onlar nəyi nəzərdə tuturlar? İnsan, futbolçuları vururlar. Box or rugby? Rugby yoxsa nəyi nəzərdə tuturlar? Daha çox, vaxt oxu nəzərdə tuturlar. Müdafiəyə qapanı. Wasting time, playing box football, pay attention more to defense, not to disturb the rival to play with the ball, like... Vaxt öldürür. They wasting time, especially. Anyway, everybody have his opinion. Hər kəsin öz fikri var. We come to make a result and we get it. The rest we are looking in front. And biz nəticə üçün meydana çıxmışdıq və buna nail olduq və gələcəkdəki oyunlara baxacağıq. Yəni Neftçiyə baxanda layiqli gələ bilərdi. And he said that if you compare with Neftçi, we deserve more. We are not, football is not about deserving, but we deserve it because we have a lot of chance. We have our politics, how to play. Is the most football, important thing. Football, yəni, kim qələbəni daha çox hak edir, bundan ibarət deyil. Təbii ki, bizim də qolu qəzotlarımız var. Bunların birindən faydalandıq və qələbəyə nail olan tərəf bizim. Oyuncu arasında gərginlik yaşanır. Hesabdan ileri gəlirdi, oyunun gərginliyindən çıxılır. Bosa sizin mübahisə edirdi. Rəqib oyuncuları, biz oyuncuları. He says that some misunderstanding, some tension happened between our team and Neftçi's players. So the match was tough. Under the tension, all the players were playing and in which situation depended. They were fighting in some episodes. In the football you have some episode that you must fight. This football is normal. It's not about NFT, it's not about Zira. The football sometimes need some aggressivity. All that talk is all is it is about football. Bütün bunlar hamısı futbola aiddir. Yəni futbol sırf bugünkü Neftçi ilə Zirənin arasında olan yəni aqressiyadan ibarət deyil. Yəni futbolda bu aqressiya, yəni mübarizə şəraiti, yəni normal bütün bunlar hamısı futbola aiddir. After şeydir. The game we can greet each other, we are human beings, we can drink coffee, but we have one job to do each other. Bu bizim işimizdir, amma oyundan sonra biz yəni birlikdə söhbət edə bilərik, normal insan kimi kofe də içə bilərik, yəni normal münasibətlərimiz. Var Neftçidə normal münasibət olan. Do you have any player you have good relations with? In Neftçi, no, but in Qarabağ, yes, but in Neftçi, no. Neftçidə elə biri yoxdur, amma Qarabağda var.